Göçəmli aktyor Bəşir Səfəroğlu 11 Mart 1925-ci ildə Bakıda doğulub. 7 illik təhsilini Bakıda alıb və ailə vəziyyətinin ağırlığı ilə əlaqədar məktəbdən uzaqlaşmalı olub. 14 yaşlarında Şoferlər Klubunun dram dərnəyinə girib. Kiçik intermediyalarda bir pərdəli məsxərələrin tamaşalarında kiçik rollar oynadı. 1941-ci ilin axırlarında faşistlərlə müharibəyə yollanan Bəşir 1942-ci ildə hərbidən kontuziyalı qayıdıb. Dili tutulub və qulaqları çox ağır eşidib. Bir müddət fəhlə yük maşınının sürücüsü işləyib. Rejissor Niyaz Şərifov onun məsləhət görüb ki, müntəzəm olaraq teatrın tamaşalarına gəlsin. O tamaşalara baxmağa başlayıb. Bir müddət sonra isə onu truppaya aktyor qəbul ediblər. Yaradıcılıq ehtirası ilə çırpınan Səfəroğlu həyəcanlanır, daxili istirablar keçirirdi. Ömrünün bu gəncin çağlarında o yuxuda bərk həyəcanlanır və bununla da bir yaşılıb. Həmin vaxtdan Bəşir Səfəroğlunun zəngin aktyorluq tarixçəsi başlayıb. Bəşir Səfəroğlu Üzeyir və Zülfüqar Hacıbəyovun klasik operettalarında, əsasən isə çağdaş dramaturq və bəstəkarların musiqili komediyalarında müxtəlif xarakterli, satirik, yumoristik, məsəhkəli rollarda çıxış edib. Aktyor yaradıcılığında xüsusi yer tutan əsas rolları Möhsün, Qaradovoy və Çiko, Qədir və Gülümsərov, Səlyanskı və Qəhrəman və digər rollardır. Bəşir Səfəroğlu Azərbaycan filminin istehsal etdiyi Əhməd Haradadır və Ulduz filmlərində Sərxoş və Gülümsərov. Tacik filmin çəkdiyi Xoca Nəsrəddinin 12 qəlbi kinolentində Xacə Nəsrəddin rollarını ifa edib. 60-cı illərin ortalarında Azərbaycan Dövlət Filarmoniyasında Gəlməli, Görməli, Gülməli miniatür teatrı təşkil olunur. Onun üzvləri xalq artisti Əliağa Ağayev, əməkdar artist Müxlis Cənizadə, aktrisa Ofeliya Abbasova və Bəşir Səfəroğlu idilər. Bu kollektivdə Bəşir Səfəroğlu onlarla satirik obraz yaradıb. Rejissor Rauf Kazmovski görkəmli gülüş ustası Bəşir Səfəroğlu haqqında eyni adlı bədii sənədli televiziya filmi çəkib. Sənət uğurlarına görə 29-1964-cü ildə Bəşir Səfəroğluna Azərbaycanın əməkdar artisti, 25-1968-ci ildə xalq artisti fəxri adları verdi. Bəşir Səfəroğlu Bakıda 44 yaşına yenicə qədəm basanda 23 Mart 1969-cu ildə vəfat edib. Məzarı Bakıdakı fəxri xiyabandadır.